Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Xocavənddə yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xocavənd rayonunun Edilli kəndi yaxınlığında düşmən tərəfindən minalanmış mürəkkəb reliefli dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumat əsasında Nazirliyin müvafiq qüvvələri dərhal yanğın baş vermiş əraziyə cəlb olunub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə təhlükəsizlik tədbirləri nəzərə alınmaqla Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin səyi ilə yanğının bilavasitə Edilli kəndinə keçməsinin qarşısı alınıb. Habelə, kommunikasiya xətləri yanğından mühafizə olunub. Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin 2 ədəd helikopteri də cəlb olunmaqla baş vermiş yanğın söndürülərək sıx meşəli əraziyə keçməsinin qarşısı alınıb. Bir qrup media və QHT nümayəndəsi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətdə deyilir. Məlum olduğu kimi Azərbaycan tarixində yeni bir mərhələ başlanıb. Artıq ölkəmiz bütün dünyada qalib Azərbaycan kimi tanınır. Ölkəmizin yenilməz gücü, xalqımızın həmrəyliyi sizin ətrafınızda birləşərək dəmir yumruğa çevrilməsi dillərə dastandı. Əlbəttə, Azərbaycanın fəth etdiyi bu zirvənin ucalığı, zəfərin böyüklüyü zaman keçdikcə, vətən müharibəsi tarixə çevrildikcə daha da aydın görünəcək. Bu qələbəyə cəmiyyətimiz sizin rəhbərliyiniz altında sıx birləşərək nail oldu. Artıq ikinci Qarabağ müharibəsi arxada qalıb. Sizin də qeyd etdiyiniz kimi qarşımızda daha böyük missiya dayanır. İndi azad olunmuş Qarabağı cənnətə çevirmək, qaçqın və məcburi köçkünləri öz yurdvalarına qaytarmaq, şəhid ailələri və qazilərimizin qayğısına qalmaq, bir sözlə yaralarımızı sarıyaraq sağalmaq və irəli getmək kimi böyük bir prosesin içindəyik. Biz də bu böyük missiyanın həyata keçirilməsində öz həmrəyliyimizi nümayiş etdirmək, olduqca böyük və şərəfli işin icrasında töhfəmizi vermək, dövlətin və sizin yanınızda olduğumuzu bir daha bildirmək istəyirik. Məlum olduğu kimi, son illər Azərbaycan dövləti jurnalistlərin sosial vəziyyətinin yaxşılaşdırılması üçün məqsədyönlü addımlar atıb. Bunlardan biri də media nümayəndələri üçün yaşayış binalarının tikilməsi, onların dövlət hesabına mənzillərlə təmin edilməsidir. Ötən dövrdə 500-ə yaxın jurnalist belə mənzillərlə təmin olunub. Jurnalistlər üçün nəzərdə tutulan 3-cü bina da artıq istifadəyə hazırdır. Biz təklif edirik ki, öz canından keçərək, əsl qəhrəmanlıq nümunəsi göstərən bu vətənin bütövlüyünü bizə bəxş edən, şəhid və qazilərimizə ehtiramın ifadəsi olaraq söz gedən 3-cü binadakı mənzillər şəhid ailələrinə, torpaqlarımızın azad edilməsində böyük şücaət göstərmiş xüsusi təyinatlarımıza, vətən müharibəsi qəhrəmanlarına təqdim olunsun. Bu, gözəl, həmrəyliyi nümunəsi olmaqla yanaşı, həm də qələbədən sonraki proseslərə bizim töhfəmiz olar. Belə bir şərəfli işin həyata keçirilməsi üçün təşəbbüsümüzü nəzərə almağınızı sizdən xahiş edirik, deyə müraciətdə bildirilib. Ermənistan ordusunun zabiti ölüb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Yerevan-Yerask yolunda səhər saat 05:30 radələrində VAZ-21-21 markalı avtomobil qəzayı uğrayıb. Nəticədə 35 yaşlı Ararat vilayət sakini Arsen Mirzəyan ölüb. Onun hərbi hissələrdən birində tağım komandiri olduğu bildirilir. Qəza Azərbaycanın Sədərəy rayonuna yaxın ərazidə baş verib. Bir qrup əcnəbi jurnalist erməni işğalından azad edilmiş Ağdam şəhərini ziyarət edib. Braziliya, Kolumbiya, Meksika və Böyük Britaniyadan olan jurnalistlər bütün dağıntıları öz gözləri ilə görüblər. Onlar Ağdamdakı Cümə məscidini ziyarət edib. Erməni vandalizminin nəticəsi, Çörək muzeyi və dram teatrının dağıdılmış binaları ilə tanış olublar. Qarabağ xanlığının qurucusu Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksinə baş çəkiblər. Əcnəbi jurnalistlərə Ağdam şəhərinin bərpası ilə bağlı məlumat verilib. Hazırda şəhər hazırlanır. O təsdiqləndikdən sonra tender elan ediləcək. Bərpa olunmuş Ağdamda təxminən 100 min insanın yaşaması planlaşdırılır. Şəhərin ümumi sahəsi təqribən 1750 hektar olacaq ki, bunun da 862 hektarı binalar və tikililər, 334 hektarı parklar və açıq məkanlar, 530 hektarı isə küçə və prospektlər olacaq. Ağdamda ağıllı şəhər konsepsiyasına uyğun olaraq müasir infrastruktur inşa ediləcək. Tramvayda daxil olmaqla ekonəqliyyat fəaliyyət göstərəcək. Təqribən 79 km velosiped yolu yaradılacaq. 4 böyük
23 şəhər parkı qurulacaq. Ümumilikdə yaşıl zona şəhər ərazisinin 20% həcmində olacaq. Lakin hazırki mərhələdə prioritet Azərbaycan Mədəniyyət Nazirinin köməyi ilə tarixi yerlərin bərpasıdır. Rusiyanın Stavropol şəhərinin yüksək vəzifəli polis əməkdaşı erməni Ruslan Abovyan güllələnərək öldürülüb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Ruslan Abovyan Stavropolda polis şöbələrindən birində Cinayət Axtarış İdarəsi rəisinin müavini işləyirmiş. Hadisə gecə saatlarında baş verib. Onda 9 güllə yarası aşkar edib. O, yaralı halda xəstəxanaya çatdırılıb və orada həyatını itirib. Qətlin törədilməsi ilə bağlı 1977-ci ildə anadan olan Zaur Bek adlı şəxs barəsində axtarış elan edilib. Pakistan Əfqanistanla sərhəddən hərbçilərin və silahlıların mümkün keçişinin qarşısını almaq məqsədi ilə ordu göndərib. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Pakistanın Daxili İşlər Naziri Rəşid Əhməd məlumat verib. Stat, indi sərhəddə nizami ordu nəzarət edir. Onlar hərbiləşmiş dəstələri əvəzləyiblər. Statın sonu. Məlumata görə əvvəllər sərhəddə polis nəzarət edib. Onlar qaçaqmalçılığın və sərhədi qanunsuz keçidin qarşısını alıb. Onun sözlərinə görə Pakistan yalnız Əfqanistan ondan gələn qaçqınların deyil, silahlıların və hərbçilərin sərhədi keçməsinin də qarşısını alacaq. Zərdabda çətənə bitkisinin kultivasiyası ilə məşğul olan şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Zərdab rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxil olmuş məlumat əsasında həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası, saxlanılması və satışı ilə məşğul olmaqda şübhəli bilinən rayonun Pərvanlı kənd sakinləri Yusif Qədirov, Azər Abdullazadə, Cahandar Cəfərquliyev və Gülağaz Sədizadə saxlanılıb. Onların aqrotexniki qaydada qulluq edərək yetişdirdiyi 21 ədəd çətənə kolu və satış məqsədi ilə qablaşdırdığı qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı cinayətçi başlanıb, araşdırmalar davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 25-də hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Temperatur gecə 22-25, gündüz 29-32 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunundan, nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində arabir güclənən şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə olacaq. İyulun 25-dən 27-si gündüzədək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi əsəcək. Arabir güclənəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.